İnfo Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ermənistan ətrafında çox mühüm proseslər yaşanır. Onlar sürətlə Ermənistan və Qarabağın fiziki mövcudluğunun sərhədinə yaxınlaşır. Bunu siyasi icmalçı Arman Abovyan deyib. O deyib ki, bütün bu prosesi görmək üçün faktlara nəzər salmaq lazımdır. Abovyanın sözlərinə görə, yalnız son bir ayda Ermənistana İranın yüksək rütbəli təhlükəsizlik və kəşfiyyat məmurları, bir neçə gün sonra isə Avropa İttifaq, ABŞ, Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbərləri və Rusiyanın Xarici Kəşfiyyat Xidmətinin rəhbəri gəlib. Türkiyə-Ermənistan danışıqları paralel olaraq gedir. Eyni zamanda Azərbaycan rəhbərliyi Ermənistan və Qarabağa qarşı müharibəni bərpa etməklə hədələyib, özü də rusları günahlandırmaqla. Xüsusi vurğulamaq lazımdır ki, Azərbaycan faktik olaraq Qarabağın tam tərk silah edilməsini tələb edir. Erməni siyasi şərhçi qeyd edib ki, Türkiyə və Azərbaycan Qarabağ məsələsini həll etdikdən sonra Ermənistanın parçalanması prosesi başlayacaq. Aydındır ki, bu proses demarkasiya, delimitasiya və ya kommunikasiyaların yenidən açılması adlanacaq. Lakin bu, heç nəyə ciddi şəkildə dəyişməyəcək. Çünki bu halda Ermənistan, Ermənistanın suveren strateji ərazilərini Azərbaycana verəcək. Amma ən gülməlisi odur ki, bu hökumət hətta hər şeydən imtina edərək bütün bunun müqabilində sülh alacağını gözləyib. Əslində, türklərin birbaşa quru sərhədinə malik olmaq strateji hədəfini nəzərə almadığı üçün Azərbaycanla yeni müharibə ehtimalını kəskin şəkildə artırır. Ən dəhşətlisi isə odur ki, demək olar ki, bütün əsas oyunçular öz siyasətlərini Ermənistanın öz suverenliyindən tamamilə imtina etdiyi məntiq üzərində qururlar və bu reallığa görə bütün oyunçular məqsədlərinə çatmaq üçün sadəcə olaraq Ermənistan Respublikasının siyasi birliyinə məhəl qoymayacaqlar. Bu yaxın aylar bizim varlığımız üçün demək olar ki, ən həlledici aylar olacaq və bu heç də mübaliğə deyil. Abovyan da onu vurğulayıb ki, İran, Rusiya və Türkiyə liderlərinin Tehran görüşündə bütün regionun real gələcəyinə qərar veriləcək. Biz faktik olaraq regional Potsdam konferansına bənzər bir prosesin şahidi oluruq və sabah başımıza nə gələcəyini bilmirik. Qarabağda Ermənistandan çağırışçılar olmayacaq, ancaq Dağlıq Qarabağdakı çağırışçılar əvvəlki kimi müdafiə ordusuna cəlb olunacaqlar. Bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Armen Press İnformasiya Agentliyinə müsahibəsində deyib. Azərbaycan 2020-ci ildə 44 günlük müharibə ilə Qarabağın bir hissəsinə və ətraf 7 rayon nəzarəti bərpa edib. Laçın dəhlizinə və Qarabağda ermənilər yaşayan yerlərə isə Rusiya hərbiçiləri yerləşdirilib. Prezident İlham Əliyev iyulun 15-də deyirdi ki, 2020-ci ilin noyabr atəşkəs bəyannaməsində nəzərdə tutulmasına baxmayaraq, erməni silahlı qüvvələri Qarabağdan hələ də çıxarılmayıb. Onun sözlərinə görə Rusiya Müdafiə Nazirliyi Azərbaycana həmin birləşmələrin iyuna qədər çıxarılması vədə versə də, iyulun ortasına dək bu məsələ həllini tapmayıb. Əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrinin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Biz qalib ölkəyik. Biz öz ərazi bütövlüyümüzü bərpa etmişik. Əgər Ermənistan Azərbaycan ərazisində öz silahlı birləşmələrini çıxarmaq istəmirsə, onda bizə bunu açıq desin, biz də işimizi bilək. Bizim cavabımız nə olacaq? Onu bəlkə də indi demək yersizdir. Ancaq bu, 10 noyabr bəyannaməsinin kobudcasına pozulmasıdır deməkdir, deyə Əliyev deyirdi. Qriqoryan müsahibəsində deyib ki, Ermənistan silahlı qüvvələrinin bir hissəsi müharibə vaxtı Dağlıq Qarabağın müdafiə ordusuna köməyə getmişdi. Atəşkəs rejimi bərqərar olandan və Dağlıq Qarabağa Rusiya Federasiyasının sülhməramlı kontingentinin yerləşdirilməsindən sonra Ermənistan silahlı qüvvələrinin çıxarılması tamamilə qanuna uyğundur, deyə Qriqoryan deyib. Onu yabra atəşkəs bəyanatının 4-cü bəndində deyilirdi ki, Rusiya hərbiçiləri erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel yerləşdirilir.
Əslinə qalsa Ermənistan bir müddət əvvəldən Qarabağ hərbiçi göndərməməyə haqda qərar vermişdi, lakin sonradan məlum oldu ki, Qarabağdakı ermənilərin sayı kəskin şəkildə azaldığından postlarda dayanmağa canlı qüvvə çatışmır. Buna görə də rəsmi Ravan bunu bəhanə edərək yenidən Azərbaycanın bu torpaqlarına hərbiçilər yollamağa başlayıb. Amma mən istisna etmirəm ki, bu dəfə də Ermənistan yenə də hansısa yollarla, yəni könüllü, muslu, müqaviləli və s. adlarla Qarabağ hərbiçi göndərəcək. Bu fikirləri moderator Azad açıqlamasında sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın sentyabr ayından Qarabağda Ermənistandan çağırışçıların olmayacağını, lakin orada məskunlaşmış ermənilərin arasındakı çağırışçıların qondarma müdafiə ordusunda xidmətə çağırılmasının davam edəcəyi haqdakı son bəyanatına münasibət bildirərkən söyləyib. Lakin Ermənistanın bu qərarı məsələnin həlli deyil. Hesab edirəm ki, Laçın yolunda Azərbaycan sərhədi nəzarət mütləq və mütləq bərpa olunmalıdır. Yalnız bundan sonra biz Ermənistanın Qarabağ əsker göndərib göndərmədiyini müəyyən edə bilərik. Yəni, biz məsələnin həllini yalnız bəyanatlarla əlini gözləsək, bu bizi qanə etməyəcək açıqlamasının davamında bunları söyləyən şəhçi, Rusiyanın torpaqlarımızdaki sülhməramın sayılan hərbi kontingentinin oradakı qanunsuz silahlı birləşmələr tərksilah prosesini davam etdirməyə borçlu olduğunu da diqqətlə çatdırıb. Ermənistanda nəinki Bakı və Yerevan arasında sülh danışıqlarını dayandırmağa, həm də Qarabağda aktiv hərbi əməliyyatlara təhrik etməyə qadir olan qərar elan edilib. İyunun 28-də Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının şəxsi heyətinin idarə edilməsi üzrə Baş İdarənin rəis müavini Polkovnik Saksakyan Ermənistan rəhbərliyinin bu ölkənin vətəndaşlarını Qarabağa hərbi xidmətə göndərmək niyyətində olduğunu bildirib. Artıq Arsaqda müddətlər biçilər olmayacaq, deyə o deyib. Saksakyanın sözlərinə görə Arsaqda xidmətin cəlb ediciliyi üçün ciddi paket hazırlanıb. Paketə əsasən Arsaq Müdafiə Ordusunda vakansiya müqavilələ əskərlərlə tamamlanacaq. İstanbulda yaşayan sülhməramlı İşxan Verdiyan hesab edir ki, belə bir addım Nikol Paşinyanın Ermənistanda hakimiyyətə gəldiyi və hər fürsətdə xatırlatdığı sülh epoxasının yüksək səslə elan edilmiş gündəliyinə heç bir şəkildə uyğun gəlmir. Mən bu addımı son dərəcə destruktiv, aqressiv və təxribat xarakterli addım hesab edirəm ki, bu da Azərbaycan tərəfindən Qarabağ və Ermənistan üçün müvafiq acınacaqlı nəticələrə malik hərbi müdaxilə kimi yozula bilər. Hələ Paşinyanın bu qərar ilə Qarabağa xidmətə göndərmək istədiyi hərbiçilərin həyatını təhlükəyə atdığını bilirəm. Öz həmvətənlərinə xəbərdarlıq etmək istəyirəm ki, bunun ardından Azərbaycan tərəfdən istənilən mümkün cavab gələ bilər və bu nəticə etibarilə yaxşı heç nəyə gətirib çıxartmayacaq. Həmçinin hesab edirəm ki, Paşinyan bu addımı ilə sağlam düşüncəyə məhəl qoymayaraq, boş yerə qəsdən vəziyyəti gərginləşdirir və onun qəsdən elə dalına salır ki, ondan da ancaq bir çıxış yolu var, qan tökülməsi. Bundan sonra şəxsən mən Ermənistan və Azərbaycan qoşunlarının təmas yerlərində bütün ölümləri Paşinyanın gələcək nəsillərə ödəyəcəyi şəxsi hesabına aid edəcəm. Sülh qaçılmazdır, amma hələlik ölkəni düşmən idarə edir. Bu mümkün deyil, deyə Verdiyan əlavə edib. Ermənistan vətəndaşlarını Qarabağa xidmətə göndərmək niyyətə barədə xəbər iyunun 26-sında Prezident İlham Əliyevin və onun hərbi müşaviri Məhərrəm Əliyevin son bəyanatlarına aydınlıq gətirir. Onlar Yerevana xəbərdarlıq ediblər ki, əgər ermənilər revanşist hərəkətlərinə davam etdirsələr, sərhədlə bağlı danışıqları uzatsalar, bu onların özləri üçün ağır nəticələrə başa gələcək. Xatırladaq ki, 2022-ci il martın 24-də Dağlıq Qarabağ Milli Məclisinin vitspikeri Qaqiq Baguz qoşunların Qarabağdan çıxarılması ilə bağlı Bakının tələblərini şərh edərkən deyib ki, müdafiə ordusu öz normal fəaliyyətinə davam etdirir və ondan imtina etməyi çəkməyi və bununla da ciddi səhvə yol verməyi planlaşdırmır. Arsaq Respublikası əhalisinin təhlükəsizliyinə dəqiq təminatlar olana qədər biz bütün növ silahlı birləşmələri saxlayacağıq, deyə Baqov bildirib.